Selam Melek'im, her vaktiniz hayırlı olsun, hoş geldiniz. Gelen ayaklarınız var olsun, el salan elleriniz var olsun. Bu güzel meclislerden cem-i subaylara kısmet olsun. Bir daha hamınızı salamlayıram ve demek istedim ki, bugünkü toyumuzun çok güzel konakları olacak. El salan elleriniz var olsun. Allah Teala'dan bugün de bir arzum var ki bu güzel meclisten sizin hamınıza kısmet eylesin. Hoş geldiniz, sefa getiribsiniz. Xahiş edirəm bizim musiqiçiləri de bir ürəkdən alqışlayasınız. Çünkü bu gecenin hoş geçmesinde onların da bir rolü var. Sastavımızda sizin sastavınızdan nəhlət. İki dənə dəyişiklik var xırda. Biri... Tuş ver görmə. Demədim, ne solo konsert elə burada. Mutilim Orxan. Tanış olun. Bir de rayondan qəşək uç çalan gətirmişik. Niyə rayondan? Qaz olmadığından bütün bu udu yandırıb hamısını peşdə. İndi udu icad edən qəbirdə fırlanmasından qarşısın. Tuş veriyorum. Nəğmət çələngi poeziya akşamı. Saçlarına dönmək. İki cüt bir tək kübar onunla malalif qaldırıb göyə. Bir tuş ver görmə hamınız. Karifey nə tərsən? Səndən də öləm. Nəşin yersən üzümə. Xanımlar və cənablar, artıq toyumuz davam edir. Bir çıx qonaqlarımız olacaq. Xoş gəlib, səfa gətiriblər. Onlardan birini sizlərə böyük məmnuniyyətlə təqdim etmək istəyirəm. Kim idi bu? Bilmədim kimdir. Bu qohumlardan. Buyurun ay bacı, buyurun. Gəlin siz də ürək sözlərinizi deyin. Selamünaleyküm. Hoş geldiniz. Sağ olun. Çok ay bacı. Zaten yalara. Ay da olmaz. Tok vurmuştu ya uşağı. Demir sen zibile salarsan bizi. Demir, demir ha. Korkudan. Yo yo hiç zaten olmaz. Bunu görmüyorum burada. Tebrik edelim. Beyimizi, gelinimizi hoşbaxt olsunlar. Sağ ol ay bacı. Böyle yar yanlardan olsunlar. Dersen bir balaca hamilesin. Tırnağı belki olsun. Sağ ol. Neçen cahin de sen? 10. ayda. Yok ey, deyirəm. Oktyabr ayı değil, 10. Yok ey, hamileliğin neçen cahin de sen? 8. ay. Laf yaş, oğlandı kız. Evde 6 oğlandı, bunu da kız deyiblər. Buna göre sakladım. Sağ salamat, tırnağı belki olsun. Yaxşı, sen bəyin ya gəlinin, ne, bəyin? Neyse. Ne fərqi var? Təbrik eyləm bəyimizi, gəlinimizi, xoşbəxt olsunlar. Ay bacı, yatar yani ne fərqi var? Bilməliyim, ben cəmatı təqdim eləməliyim, kimdir çıxış eləyim. Hədi, yaxşı, onu çok istəyən bir adam. Çok istəyirəm o gələni. Bildim, baldızı sən. Uy, Allah eləməsin, ne, baldız olun. Təbrik eyləm bəyimizi, belə yanındakı ilə xoşbəxt olsun. Saxla, saxla, saxla. Deməməkdə məqsəd odur ki, sən onun qaynənəsisən. Uy, Allah eləməsin, qulaqlara vurmuşum. Neyse? Sən məndən əl çirkən dövsün. Anasıyam, bəyin anası. Anasısan, dinləm, anasıyam. Neyse? Anası, annesi, maması. Niyə ölmürsən, qız? Niyə ölüm, hamile olmak benim ayıp şeydi. Təsəvvür edirsən 30 yaşında gedən gedir raddoma yemeği yaparır. Deyir ki, ay xala, bu manatlığı alaq 3. mərtəbə 4. palata. Orada mənim anam doğub ona ver. Nə olsun ki? Yaxdaki oğlun qaynatasından oturub rumka rumkaya vırır. Qaynatası deyir ki, təbrik edirəm kürəkən maman da sağ-salamat doğdu. Nə olsun ki? Geçenci ayında sen dedin? 8. ayında. Da bunu bir ayda gözleyelim, doğuf geliydin. Ay. Hiç kimse bilmezdi ki sen hamile olmuşsan.
Ay mesele başka çünkü. Bir ayda gözleseydim, gerek gelin de kucağı uşaktı geleydi zaten. O da hamile değil. He, o da 8. ay. Dersen biz nesillikçe baştan karamsınız hamiliz. Burada deyirlər, gəlin ocağa çəkər. Gəlin, ocağa çəkir, gəlin. Ləb, yaxşı. Yəqin təbrik eləməyəsən bu vəziyyətdə. Niyə eləmirəm ki, təbrik eləm, belə xoşbəxt olsunlar, yarayanlardan olsunlar. Oynamayasın da nə yəqin? Niyə oynamıram, hə? Az, demirsən uşaq vaxtından qabaq olar, bir yabıçılıq olar. Hayır, mənim qaynatamın, qaynanamın yanında bu uşağa heç nə olmuyorsa, bu 8 ayda. İndən belə də heç nə olmuyor. Nə qayırırdılar ki? İraq səndir. Ayə, bu həftə 8, mən 9 dostlarını yığır, qırt eləyənə kimi yer içir, sonra deyir ki, ay gəlin, ver dur az. Az ver dur, ver dur bir şıpaqat aç. Donbola qaç. Sən deyilsən. Bir salto elə. Eləyirsən. Puluq tut. Eləyirsən. Nağayrım, gəlinəyəm dana, eləməsəm ayıftır. Kişilərin yanında onu niyə bir abri eləyir? İstəyirsən sənin yanında bir şıpaqat aç. Yox, sən ala, mənim xalqım uşağına baxmalı halım yox. Hələ qaynım. Ona qarşı ki? Qaynım oyma deyir ki, o oğlan. Deyir ki, ay gəlin, bəni dur, maşını qalır, təkərim dəyişəcəm. Danqratı yoxdur da, zalim oğlum. Sən də qaldırdın? Nağaynım, qaldırmasan pis gəlin olalım. Heç olmasa o qaldırıydı, sən patrışkasını dəyişəydin. Yox, maa əyilmək olmaz. Uşaq vaxtından əvvəl doğulur. Yaxşı, da indi nə bilim. Bir şey oynayasan, oynayasan. Oynamaq istəyirəm, kişi də buradadır. Şeydir, pələk deyirlər ona. Qohum əqrəbə pələk deyir. Amma adı Ramindir. Ona bana nə qədər partiyana kimi yer ki. Ay pələk, Ramin, ədbər durdan ha. Bir... Mənim kişi... Budur, ərin. Saxla gör, mənə didirik, saxla gör. 7 uşağın atası budur. Qardaş, qadan alım. Bu boyda şey sənindir. Nə olur be? Yox. Nə olur be? Heç saat. Muzqatlar baxım görmə elə. Muzqatlar baxım görmə elə. Əzdaçal. Əzdaçal. Bazar da öyle əzdaçal. Yaxşı, nə oynayasın? Biz toylarda Urhani oynayırıq, Urhani. Oynayın biz də bir ürəkdən. $100 verir bana, ürəkdən. Bu ses. Çox sağ olun. Nə deyim valla, gözəl, hər tərəfli gözəl, özü də çox gözəl bir xanımdır. Pal-paltarı da çox gözəl görsənirdi. Ümumiyyətlə, onun özü də, ümumiyyətlə, xanımın gözəlliyi mən bir xalça gözəlliyini oxşadıram. Və xalçanın da təmiz qalmağı üçün onu gərək həftədə heç olmasa bir dəfə çırpasam. Bir tüs verin görüm oradan. Metro haqqında bir balaca söhbət eləmək istəyirəm. Deməli, bu yaxınlarda çox eşitdim ki, metroya təzə vaqonlar gəlir. Ay, belə təzə vaqon, ay, elə təzə vaqon, nəsə, ha, gütdüm, hə, nəsə, izlədim, mənim bəxtimə çıxmadı bu təzə vaqonlardan. Günlərim bir günü tam ümitsiz bir şəkildə sahil metrosunda, stansiyasında düşdüm. Düşməmişdən qabaq o eskalatorun o işıqlarının arasından biri 20 qəpili buraxdım. Nəsə, orada... Bu, aşağıda oturan arvad mənim yad elədi, bütün qohum ağrəbəmi. Nəsə düşdüm, baxırdım. Çəkirsən, hə, əsas. Belə baxırdım, bir də gördüm, vaqon nə vaqon, bəh, bəh, bəh. Elə qəşək gəlir, elə qəşək, qapılar açıldı. Girdim içəri, vaqon nə vaqon, bəh, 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 bəh. O ətirli hava bıraxan, o evlərdəkindən demir, o sakit oturduğun yerdə belə edir. Adam disinir, qan ürək olur, ürək partdir, yaz qalır, ondan demirəm. Belə yekə, o qızların saxsız adı yerlənir belə, şampun reklamındakı kimi. Böyük bir məmuniyyətlə bizim metroya bir nətər deyərlər, mahnı bəstələmişəm. Alqışlarınızla mən onu ifa eləyərdim.
İlk defa sahilde gördüm onu ben. Bir gizli üşütme geçti kalbimden. İlk defa sahilde gördüm onu ben. Bir gizli üşütme geçti kalbimden. Tutmuştu üzünü kara tuneler. Ama isteyirdi ona tezmine. Minime istedim, mine bilmedim, mine bilmedim. O doldu, evet ettim. Minime istedim, mine bilmedim, mine bilmedim. O doldu, evet ettim. İki günden sonra metroya girdim. Nermanov'da gördüm, yaman sevindim. İki günden sonra metroya girdim. Nermanov'da gördüm, yaman sevindim. Hemen gün gençliğe gedirdim toya. Milende kızı dedi gedir depo ya. Düşme istedim, düşebilmedim, düşebilmedim ve gittim depoya. Düşme istedim, düşebilmedim, düşebilmedim ve gittim depoya. Numaramız artık meclise hoş geldik, hoş buyuruz. Demeyeceğim kimdi, yakin ki onun təqdimat musikisinden özünüz biləsiniz ki bizim qonağımız kimdi. Hoş geldin sana Rakiş. Rakiş ne tersen? Ben çıkmışız ya. Hemen de toyumuz var hem eski. Ne var ne yok? Sağ ol. Sen necesin? Sağ ol, çok sağ ol. Toy var. Sen danışma, haş ediyorum, kurban olma. Manastarla görüşürüm. Ne desin Manastar? Müğenni var ki okumasa yakışır, danışsa yakışır. Sen de tersine eder şey. Sen okusan yakışır, danışmasan yakışır. Az kolum kırıldı kardeş. Mən sana bir söz deyim. Bu şablon təbrihler canınızı yığıb boğazımıza. Gel belə eləyək. Mən sənin mahnının birinin sözünü dəyişmişəm. Ora öz sözlərimi yazmışam. Arada olurdu lan. Saçı niyyət eləyirəm. İndi belə eləyək. Sən oxuyursan mahnını. Nəqarət yerində. Onsuz da o mahnı gizliydi. İndi biraz mən düzeltmişəm. Nəqarət yerində nay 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 eləyəsən. Razısam? Hə. Niye? Çünkü o nay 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 söğüş demektir. Ne? İndi okuyacak, yerine düşecek. Palçık taftalıyız ha. Muska başlıyor ki. Na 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 na.
8 Mart'ta bayram günü ben silap gelir dile düşerek sivile. Çoku da baldız ve kaynana üste gel bacı bibi ana. Kıymetlerde açır kanat tek duhu 100 manat. Kişiye oluyor aşk o getirse diye. İşte gel seni boş arvad ona bile söylüyor. Na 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 na. Selam Melek. Hoş gelmişsiniz. Gelen ayaklarınız var olsun. Sen de çekirem söz yoktu menüde. Ağzım bile kaldı iki saat. Bırak diyorum. Sen fotoğraf gelirsen toylara. Olur da şimdi toyun evvelinde bir kişi arabanın yanında tripaçlık edip çağırırsan deyir ha çek. Bir kişiden de kohum yığır başına. Çek ha! Çektirin şekil değil, 4 tane, 5 tane. Toyun ahırında yakınlaşırsan ona, deyirsen ki şekiller alıp 4 tane. Olur deyir istemiyorum ha, benlik dur. O kadar olur. Hele Mehmetler de sen ne deyirsen? Na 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 na. Hoş geldiniz. Selam Melek. Seni uxtırarım hiç korkudan. Burası da dur selamlasınlar sen. Fəxrimizsən. Ha fəxrimizsən. Parmaklarım yapıştı birbirine ne olur be. Hoş geldin Arif bacı. Ne tersen. Hiç sen ne acımışsın? Den okuyasan babişka da zatta gelmişsin. Kadın paltarında, ben de kişi paltarında baş. Na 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 na. Küçede bacada bu maniken arık kızlar görende ne diyorsun? Na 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 na. Sağ ol. Ferit, gel buraya görüş. Reşit Bey fotoğrafta provkada kalmışsan hiç. O kadar. Şoförlerde çok olur da mısın? Elbette. Signal vasıtasıyla şoförler hamısı ne deyir? Ha, hoş geldiniz. Hamınız hoş geldiniz. Hamınız hoş geldiniz. Şimdi diyelim sen efirde zaten Nadir'le güve dostsun. Efirden çıkandan sonra ne okuyorsunuz? Na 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 na. Göster, göster, herkes bir telefon al verme. Kis kıma ya. Vaktinde öyle giyineydin ki durabileydin de. Çık bre. Gördün kimler çıkabilir sahneye. Alkışlamak vaktiniz varsa, giden yeriniz yoksa alkışlayın. Ha sen de sakin dur da. Yaşınla giyinip bilyar tutuğunu okşuyorsun.
Nereden güzelim? Bir dakika bak işte. Ben yer cemaat işlemi meşgul. Ne dersen? Sen bu fanagramla falanla okuyanda hamı salamlıyor diye güzel eyla. Ben. Betcan'ın okuyanda cemaatimiz bir yerde ne deyir? Kes otur. Yamaç elin sen. Bırak yamaç. Onlar görüştüler. Kes otur. Hele giyinmişsen ki kişiler sağa bakır. Arvatlar da hamısı der. İşte birden konsert hoşunuza gelmese zaldan çıkanda hamınız bir yerde okuyarsınız. Na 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 na. Dikkat dikkat! Hürmetli hanımlar, analar, bacılar, halalar, bibiler, neneler, kaynanalar, dayı, yok dayı canı, emi canı, dayı dostu, emi dostu, bir sözle başımızın tacı olan hanımlar, baldızlar, evliler kaldı ki. Mart ayının 7'si, 8'i, 11'i, 12'si Heydər Əliyev Sarayı'nda bu şehirlerin kadınlara, hanımlara həsrlədiyi 8 Mart adlı yeni solo konsertine nedir? 8 Mart yok. 8 Mart. 8 Mart? Eşin efendim var. En esası oldu. Hamınızı bizim bu şehirden solo konsertine davet edelim. Konsertin baş sponsoru Avant Park. Növbəti qonağımız kimdir növbəti qonağımız? Kim? Sənlə deyirəm, çaqqal səndəsən. Bir dəqiqə. Qardaş. Sonra zəngləşərik. Salam verir. Rahat, mən gəldim. Mən Kazım müəllim göndərdi. Kazım müəllim xoş. Kazım müəllim, hə. Təbrik elədim. 10 min də atdım yeşiyə. İşim çox gözəliyəm. 10 min. 10 min o deşiyə nətər yerləşdi? Başın xalabdır, kartla deyə bu sual. Hə də, hə. Doğrudan eyil, mən də özüm də elə edirəm. Yox, 10 min. Bunlar yani böyle yaxşı dostlar ki. Bu da sənin şirinliyin, mənim qardaşım. Çok sağ ol. Yani bunlar hele möhkəm dostlar ki. Hala dost nedir? Uşaqlıqda bir yerdə böyüblər. Bir tumanı bölüblər bunlar. Ne nasılsın? Öyle yaxınlıq. Tamam, ben kardeş, kardeş, bir dəqiqə. Bu kamera çəkir, müdiriyyət oturub kabinetdə baxır. Xahiş eləyirəm. Getdim mən, işim var. Çıxış eləməsən, sonra məni deyirlər ki, işləmirsən, xaltura eləyirsən. Mən öyrəm bir kəlmə. Bax, istəsən geç, pul da lazımdır. Bir dənə, özüm, bir kəlmə. Çox yox. Xoşbəxt olsunlar, oğullu şaxlı olsunlar. Danışıq qabiliyyətim yoxdur. Qardaş qadan qalma, ala. Ala, məni zibilə salma, xahiş eləyirəm. Sən məni zibilə salma. Bir kəlmə, bir kəlmə, bir kəlmə. Telefon, Kazım müəllim zəng edir, gəl bana. Bəli, Kazım müəllim, buradayam. Bəli, bəli, dediyiniz kimi, təbrik deyilədim. Bəli, yer yerində damısı. İndi çıxıram Şahlı Sarayından. Necə? Kim? Akif müəllim. Bu saat, bu mənim gözüm üstə, mənim gözüm üstə. Mən sizi həmişə yaratmışam, Kazım müəllim. Həmişə yaratmışam. Akif çağırıb nə? Akif kim? Akif müəllim də Kazım müəllim çağırır onu telefona. Kim? Bəyin atası da. Hə, bəyin atası 3 ildir rəhmətə gedib. Yaxşı məsələm mən mənlə çağırır. Vallahi bəyin atası. Kişi gözlüyü nedir? Sen o obursuz aldaki toy deyirsən. Akifçinin toyu oradadır. Səhv gelmiş ha? Ebe ne? Ged administratörde kulağı çıkı. Ana ne danışırsın ha? Ne garim kardeşim? Ben bu kulağımı adı böyle bilmem. Ben ne danışırım? Orada çatana kimiyim? Ben sen neyin ya? Valla. Kasım benim. Yakınlaşır. Bəli yakınlaşır. Bir daha gözlüyün. Sen benim canım kardeşim sen. Bunun götü. Ne garim şimdi? Bir de Akifli ile de grubu oğlum sen. Ad neydi? Kazım benim. Kazım. Salam verir ki, Kazım müəllim. Akif müəllim, Naxçıvanlı bey. Həri. Ay, Kazoş! Ay, qardaş, nə var, nə yox?
biri. Ne? Bak, bak, bak. Adsanı sağ olsun. Ay sen kardeşsin, ey sen kardeşsin. Biz de sen oğlun toyunda iştirak edelim. Ha, oğlun toyu olur. Ha, oğlun, oğlun toyunda iştirak edelim. Kardeş, kardeşsin sen. Kime benim? Tamara kimde? Tamara, aç benimle arvadı de. Ne garip mi? Al, tut ağzını da, gel. Ne garip yakın ben? Tamara oldu da bir tane. Tamara Hanım Kazaklı'dı. Kazaklı? Davay. Selam Melekçik. Aç ağzını benim. Ne araysan derdin Ali'm. Ölüm, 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 ölüm. Niye elmediniz be Toya? Ay sağ ol. Canın sağ olsun, canın sağ olsun. Arvatın adı nedir bunun? Kimin? Ben de Hamaya. Bu arvatın adı nedir bunun? Lale. Lala bacı ne derdi? Ve o niye elmedi Toya? Sen canın sağ olsun. Canın sağ olsun. Süper. Öperim Lala bacıyı öperim. Allah yok haberi. Veririm de. Bəli Kazım müəllim. Bəli. Mən də təbrik elədim. Bəli. Çox gözəl toy keçir. Gəl bə. Çıxır. Necə? Bu saat. Ara. Deyir bəyə ver. Təbrik eləyim. Aslında nə bilir kimdir? Apar deyir. Sən mənim canım. Mən onun açısındakı biləcək ki, nəsə bu işdə bir fırıldaq var. Başı odam zibildəyim. Ala bunu. Bir dən bəyə də yola verdi. Bu hər aldı? Bəy Qarasqoyda xaricdə oxuyub. Xaricdə oxuyub? Ələ yola ver, tez elə gözləməsin telefonu. Alo. Şala götürün. Salam biləkim. Kazım ankıl. Sağ olun, çox sağ olun. No, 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 no. Ay, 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 ay. Başka söz bilmirəm, nə qarə. Sən kim verim, aç. Çox sağ ol, Kazım dayı. Çox sağ olun, çox sağ olun. Deyir, gəlinə ver, mən gəlinə ardırdım burada. Sən mənim canım, sən ki taparam o gəlini, gələ. Ay, nə zibiləsin ki, qardaş, hələ mən. Allah, pul qazanır, tez bir gözləməyə xoşlamır, tez bir. Bu hər aldı? Ruska yazış nedir? Да. А кто это? Да. Ой, спасибо большое. Кязем дае. Спасибо. Хорошо, хорошо. Ay Kazoş, ay uşaqlar utanır, ey səninlə danışma. Sən qardaşsın, ey qardaş. Pulu vermə. Oldu, oldu qardaş, oldu, oldu. Verirəm, ver. Bəli, Kazım müəllim. Bəli, başda, başda, başda. Mən həmişə sizi yaratmışam, həmişə yaratmışam. Ona görə 20 ildir sizin yanınızdayım. Öpürəm Kazım müəllim, öpürəm, sağ olun. Sağ olun, sağ olun. Kazım müəllim deyir, oyna. Onu da mən eləyim. Oyna mənim yerimə. Mən tərdə vəsi kamera çəkir. Hala yaxşı, bak bütün işçilər, bütün axranlar, bütün qulluqçular hamısı buradadırlar. Hamımız oynayacaq. Onu mə? Ala, ala, ala bunu. Qurban da ala sizə. Bir dənə orada gözəl el havası. Gəl aşağıda. O bəyək neydi elə o, səs neydi? Seç, dənə özünə bir sənət seç. Ya onu da çal, ya bunu da çal. Canımızı yıxdın boğazımıza. Onu götürür, bunu qoyur. Bunu qoyur, onu götürür. Maestro, nə tərsən? Sən də saçın mənim kimi bunlarla ağarır. Yaxşı. İndiki toy mərasimidir. Sizə bizim toylardan bir balaca nəql eləmək istəyirəm. İlk növbədə onu demək istəyirəm ki, toylarımız başdan ağa israfçılıqdır. İnanın səmimiyyətmə ki, toy başlanağa israfçılıqdır. Deməli, hər kəm ki başlayır toy eləməyə, birinci başlayır evin remontundan. Ay, nə bilim, ispanski boy olsun, parket bilmirəm, haradan yoluşku olsun, unitaz filan neoklasdan olsun, filan beş mekan, buna filan qədər pul getir. Yığışırsan, gedirsən bir restorana. Müxtəlif qiymətlər var, 30 manat var, 70 manat var, 100 manat var, 200 manat var. Gəl, ortasına bil, götürən 70 manatdır. Girirsən içəri, görürsən bir bığı eşmə, administrator çıxır, deyir, əsas odur ki, bunu kurçoka keçirdim. Kurçoka keçirdəndən sonra mənim olacaq.
Kardeş danışır o yan bu yan danışıkta sağ bir sarsak sual verir. Deyir kardeş. Aşı rəhqaslar gətirəcək yoxsa nə? Qohum ağrıba girib ustalovu da kuhunu da özü çəkib çıxartacaq. Buna qədər filan qədər pul yazdı. Tort. Toyun axırında bir tort gəlir. Üstündə sümbül qıranı oxşayan bir gədənliyə gəlir. Qız da əriyib. Hə, nə qədər? 500 manatdan buna getir. Bir neçə mərtəbə tort. Hə, indi yavaş-yavaş başlanır kulminasiya nöqtələri. Toyun axırında hamı haqqısa bənə gəlin çıxdı getdi. Fotoqraf yaxınlaşır. Hə, fotoqraf hələ gör toyda nə oyun çıxardır. İstifadə edir ki, bu iki nörcahan bir-birini sevir baş qarşıb. Yaxınlaşır bunlara, başlayır bunların fotosessiyasını eləməyə. Başlayır bunları giş-giş pozalarda qoyub şəkillər çəkdirməyə. Bir belə dur, belə dur, yaxşı. Qızı belə qıcaqlayır, nə bilim, nə qayılır. Kresoda gədə oturur, belə qızı qıcaqlayır, məndən 5 metr ayaqları da yerə çatmır. Toyun axırında gətirir bir başqa albom. Neçəyədir? 800 manat. Day qurban olum, götür planım var. Məcbursan almağa. Sonra... Gəlin paltarının arendası. Gəlin paltarının arendası bu saat maşının arendasından bahadır. İndi də bir mod çıxıb. Gəlin maşını deyir əhd eləmişik. Üstü açıq iki nəfəri maşında getməlidir. Gedirlər ona buna ağız açırlar. Dostdan tanışdan zat. O gəlin gətirdi də 07-lər vurur o maşını əzir. Toydan sonra bir qədər də zibilə çür. Hələ bunun başqa prosesi var. Üstü açıq maşında... Küləh nətər qışın çağı, oğlan çağında. Bunları nətər küləh vırırsa, restoranın qabağından nə qədirlər, gədəni maşından çürdə bilmirlər. Barmaqları nətər quruyu frola yapışırsa belə. Mantrovka ilə neft sat döküb açırlar barmaqlar. Bütün toyda görürsən ki, gəlin oturub gülür, deyirsən, nə yaxşı? Nur tökülür üzündən, nur tökülmür. Küləh nətər vırıbsa, yüzü dartışa qalıb belə. Hə, biraz keçir, toy qızışır filan beş məkan, sonra şarrar, şarrar, pah. Qabaq görmüşdük ki, o patologdan şarrar töküləndə, balaca uşaqlar gəlirdi, belə iğneyə nəzərlə deyişirlər. İndi şəh boyda kişilər. Nul be, nul be, nul. Toya gəlir. Hələ toyun əvvəlindəki zaqqıstan danışmıram. Bir de gördün girdi içeri zaks aparan geldi durdu. Linti de Nikolay'ın linti gibi sallanıp buradan kitabı götürüp eline teksti ezber bilir. Bir de adları değişir. Azerbaycan. Razısız. Razısız. Da gel bura çatırlar. Ne görüyorsunlar? Başka ilaçları yok. Sonra kız evine 30 tane yer verilir. Özdə tapşırırlar ki, nə vədə durub oynayasınız. Yabırçılıq olar, qızı qaytararıq. Səydək, qoy dursun oynasından, ha? Oturur eşyək kimi yer. Evə də bir şey yapara bilmirsən oradan sonra, toydan sonra yeməklərdən. Sonra, özdə bir də görəsən, qapı açıldı, bir 50 nəfər girdi toyxanaya, rayondan gələnlər. Hər evdən bir nəfər çağırmışsan, ha? Hərəsinin yanında 7 uşaqla gəliblər. Toyun axırında da gəlir bir dənə 50 manatlıq verirsa, indi özündən asmıyor, reaksiyadan belə gözünə baxırsan, bir də görürsən bozardı. Nədə? Nə qarmalıq? Avtobusdan gəlmişik, poezdən gəlmişik, hələ dala qayıtmağımız var, heç gecən də bilmirik, harada qalacaq. Deyirsən, Allah, heç bu 50-lik də lazımdır. Allah, çıx get, sən Allah. Sonra, bir də görürsən ki, balaca çıxılı bir uşağı geyindiriblər belə qəşək. Ax, kostümda giyindiriblər, qırmızı da babışka. Qoyunu naxıra bıraxan kimi bıraxıblar zala. Ana haradasa oynuyor, uşaq da gəlir. Gəlin müzikantların şunurunu dartar. Nə bilim, onun bunun stoluna baxar. Bir də görürsən uzanlı yerə belə. Uşağı axşam gətirirsən, qoya pencəyini çıxartırsan, görürsün küləndə əyək izləri var uşağın. Nətlər prestiq uşağın üstündən bərdən ənənəmləri kesiblərsə. Sonra toydan qabaq hələ bəzənmək var. Keçən ayan alan kostümü heç kəs bəyənmir. Hamı təzə kostüm giyilməlidir.
Gəlinin anası da əhd edir ki, balam Karolina Valiantdan şurba yeyinməsə, xoşbəxt olmayacaq. Nəysə, bu proseslərin hamısını müğənnilər gəlir öz yerində, oxuyurlar filan qədər, xərc filan beş məkan, çıxırlar dağılışırlar. Üstündən bir ay keçir, xəbər yoxdur. İki ay keçir, xəbər yoxdur. Bir il keçir, xəbər yoxdur. Başlayır bizdəşmə. Oğlan evindən soruşurlar, bu tərəfdən gəlin doğdu, deyir, yox, vaspaleniyası var. İndi bu evdən soruşurlar, nətərdir gədə qız evi gör nə deyir. Gədə narkomandır. Gör, ya, narkoman, narkoman uşaq olmasaydı, Qallandiyada adam yaşamazdı heç. Odur ki, bu toya israfçılıq eləməkdənsə, gedirsiniz şəhərdə milyon dənə klinika var. Onlardan biri sağlam ailə klinikasıdır. Heç olmasın, başqası olsun. Gedin, yoxlatdırın, balalarınızı tırf kimi eləyin, evləndirin, qoyun önünüzdən inşallah uşaq səsi gəlsin. Uşaq səsi gələn böyük xoşbəxt olar. Kimdə var Allah saxlasın, kimdə yoxdur Allah qismət eləsin. İndi isə gəlin növbəti qonağımızı dəvət eləyək bura. O da öz gözəl gündə öz ürək sözlərini desin və sonra. Buyurun. Nədir, rəhmətə gedən bu? Salam, Ölök. Ölök, salam, balamsın. Aynənə, sənin gözlərin nə yamaşıb? Dən dünən baba toyda mıxlayıbsan. Estağfurullah, estağfurullah. Ağlamışım, ay balamsın. Rəhmətə gedən var. Hə. Sən Allah bağışla, bilmədim. Kimdir? Yaxın adamdır. Mən nə bilim kimdir. Mən Mərsiyə xanam, pul verirlər, mən cəmaata ağladıram. Sən də mənim günündəsən. Mən də tamadayım. Toyda pul verirlər. Bir də görürsən, bir gəlir pul bastırıcı verir, deyir, mən orada tərif. Başlayırsan. Aya, bu meclisin gülü, çiçəyi, gözündən nur, yüzündən, nə bilim, ağzından, dür tökülən, filan kəsdən. Əslində baxında çakqalın biridir. Vay, vay. Nə qədər? Pulumuz ondan. Sizdə də olur belə şeylər. Nəşə olmur, balamsan. Bir də görsən, biri ölür, hamında bundan zəhləsi gedir. Məni məclisə çağırırlar ki, mən bunları məcburu ağladım. Adətən elə yastan çıxandan sonra kişilər deyirlər, gedək, yastan çıxaq. Yox, day orasını bilmirəm. Mənim işim arvadlarla. Həri, bax, elə ağlayıram ki, mənə pul verəndən sonra, elə ağlayıram ki, qız elə bir ki, qaynanasını yox, anasını ağlayır. Polis elə bir ki, rəisini yox, öz atasını ağlayır. Balamsın. Bəlkə bir nümunə göstərək. Özü də, bax, bu yaxınlarda bir yastaydım. 70 yaşında bir kişini barda qız üstə öldürmüşdülər. Yasta elə ağladım, elə ağladım, bilməyənlər elə bildi ki, qeyrət üstə gedib, hə? Bəlkə bir nümunə eləyəsən, mənim qaynanamın adı Səkinədir. Səkinə, Allah canını sağ eləsin. Ölüb, ey. Ölüb, Allah rəhmət eləsin. Deyirsən nümunə? Bir dənə, hə. Hə, nöşələmirəm ki, balansan, eləyim də. Bunlarda da plak not olur, mənim üçün. Sağ ol. Hadi yaxşılana, rəhmətə gedəm. Ay Səkinəm, sən öləsi deyildin, sən nöşün öldün, ay bacı. Özdə 98 yaşında. 98 nə yaşdı ki, ay Səkinə, axı sən 98 yaşında öləsi qız deyildin. Sən gərək bir 20-30 il bundan qabaq öləydin. Ay Səkinə, sağlığında həmişə deyərdin ki, ay kürəkən pensiyam qutarı. Mənə bir ol, madad ver, ol, madad ver, ay Səkinə. Ölüb getməyinlə də məni bir kimin ziyana saldın, ay Səkinə, görün çatlasın, ay Səkinə. Sən öldün, getdin, indi gəlinləri bilmir neynəsin, ay Səkinə. Gəlinlərin sevincindən bilmir neynəsin. Kürəkən ürəyini dərtdi, gözünü yaşda qoyan Səkinə. Bax, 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 bax,
Yaslarda klarnet çalırlar. Ermeni yaslığı. Sen güdürü. Aysa ancak güdür. Çal. Yoldaş olan yorulmayıp, konuş olan incimeyip, şirin dilli, şirin sözlü, zekidem lay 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 lay. Sakinem o. Sakine dayı kızı lay lay. Sakine dayı kızı lay. Başlayıp. Çalın. Nali çağırarsın. Yaş. Sen sevincimden neter özümü yitirdim sen. Arva değil arva dolu. Düz dört defer dolu. Bana bakayım. Değerim 2050. yıldı. Tarık neter yine tekrarlanır. Ne olur bazı Tarık. Aha. Bak gene diyelim 2050. yıldı. İndi de bu Rus düz meramları bizim ekologların göğse gölüne bırakmıyor. Ne de? Ha, öyle danışın sen. Zaten gülmeye gelin. Ne dedin ona? Pişmiş gülmen tövgün. Tövgün pişmiş gelin. O bak da 30 yıl bundan kaba. 2022. yılda da bırakmaz demirdiler de. Ahırı ne oldu? Ne oldu? Ahırı rancak. Ben adet enenliğe sadık kalarak sual vereceğim. Bilirim ki cesaretli olup kişi kimi cevap verirsiniz. Hürmetli kişiler, hayır şeylerim ama düzün deyin. Hiç aranızda eylesi olacak mı ki 8 Mart'ta hanıma hediye vermesin? Halal diyor. Halal. Kişiler bağrıma basıyor. Halaldı. Bu oyununuzu aldığınıza göre eşk olsun sizi bir rüyaktan aldırıştık. İndi ise hürmetli kişiler, hayş edirəm, gəlin bütün anaları, bacıları bir ürəkdən alqışlayıb təbrik eləyək. Nədənsə zalda əl çalan kadınları da gördüm. Nələ? İndi bu bayramdan əlaqədar mən bir neçə qeydlər aparmışam və burada bir neçə nüansa toxunmaq istəyirəm, kişi ilə qadın arasında fərq. Kim deyər kişi xeylağı evdən belə deyək də çıxarkən neçə dəqiqə özünə baxır? Neçə? Bir. Sonra? Neçə dəqiqə bala? Hə, sənin heç güzgüyə boyun çatmırsan, nə bilsin? Sonra? Lap olsun 5 dəqiqə, orada bir xanım 10 dəqiqə görsədir, əyb yox. Qadın xeylağı nə qədə baxır? Ooo, zalda səs eşitdiniz. Ooo. Deməli, düz 2 saat xanım durur güzgün qabağında. Düz 2 saat. 2 saat baxır. Baxandan sonra birinci kəlməsi bu olur. Deyir ki, bir daraq olsaydı başımı darayardı. Hə, hələ getməyən momentində. Belə çıxır, birdən dala qayıdır. Belə güzgüdə baxır özünə, bir belə baxır, deyir. Deyəsən, bir balaca arıqlamışam. Kişi maşını sürəndə neçə güzgüyə baxır? 3. Sağ ol. Üç güzgü. Sol, arka güzgü, bir de sağ. Kadın neçə güzgüye bakır? Neçə hanım? Belə elədiniz. 4. Sonra besiyalar var. Neçə hanım? 1. 1. Sağ ol. Balaca da olsa düz deyil. Bir güzgüye bakır, o da kosmetikanın güzgüsü olur. Kişi maşını neçə dəqiqə parkov edir? Sen ne bilsin ki? 2 dakika. Sen size gelmeyiz. Neyse dakika parkof geliyiz. Koy olsun 5 dakika. Lan uzağı götürdü. Hanım neyse dakika parkof geliyiz? Gene hemen ses geldi zaldan.
Deməli gəlir, çatır, görür boş yer var. İndi fırladı belə maşını salmalıdır bu iki maşının arasında. Deməli maşın rolu fırladır, gəlir deyəndə belə görür, yox alınmadı. Fırladır, yenə çıxır qabağa, yenə rolu elə fırladır, yenə gəlir dalgalar, görür, yenə alınmadı. Yenə rolu fırladır, çıxır qabağa, yenə rolu fırladır, yenə elə. Yəni rolu başqa istiqamətdə fırladmır. Bir istiqamətdə dur, bir 20 dəqiqə dala qabağa, dala qabağa, dala qabağa. Sonda da o kinderin içindən çıxma maşınını elə saxlayır ki, o balaca maşın yolun yarısını tutur, asfaltın yarısını. Sonra kilər svetoforda yaşıl işıq yanandan sonra neçə saniyə gözləyib gedirlər. Neçə? 3. Lap qoyulsun 5 saniyə. Xanım nə qədər gözləyir? Oo, xanım gözləyir. Yaşıl işıq keçir sarıya. Sarı işıq keçir təzdən qırmızıya. Qırmızı işıq təzdən keçir sarıya. Və sonda da xanım heç olmasa üzr istəməkdən, yox, heç olmasa sakin durub getməkdən, hələ pəncərəni də açır, pəncərədən bir qışqırdı. Nə var, gedirəm də. Hörmətli kişilər, deyəliz orada, futbol maçı gedəndə 2.45 dəqiqədən ibarətdir. Yəni, ikisi bir yer deyilir, artırma vaxtı olmasa 90 dəqiqə. İki xayla oturur, 90 dəqiqə. Həyəcan çəkə-çəkə. Hansınızdan gəldi o söz? Mən dolamı, nağaradan gələn səs çıxar. Bunlar da yox eləyəsiz. Üzr istəyirəm bunların yerinə. İki xeyləq oturur 90 dəqiqə, futboluna baxır, durur ayağa. Kim deyər bu 90 dəqiqə ərzində kişinə qayırır, özə qadınla qayırır. Bir şey yoxdur, bir şey deyəsiniz. Yox, yox, telefonla danışmır xanım. O dəqiqədə elə bil ki, nəsə acığa düşür, bilmirəm nədir. 90 dəqiqə ərzində o arvadın işi ancaq televizorun qabağından ora keçmək olur, bura keçmək olur. Ora keçmək olur, bura keçmək olur. Başqa amalın işi də yoxdur. Sonra kişiyə mobil telefonuna zəng gələndə neçə saniyə telefon yes konofkasını basır? Neçə? İki? Sonra? Bir? Sonra? Nəysə, nap olsun beş. Qadın xeylağına zəng gələndə neçə dəqiqə cavab verir? Dəqiqə dedim ha. Bir dəqiqə. Burada yarış keçir də bilərəm ki, elə deyil. Haradasa təxmini. Yazı uşaq çox çəkilir. Deməli, zəng gəlir. Pambıq xaralına oxşayan o sunkanı açır. İçindən yekə bir qaraqadil dərisindən qaşlıq çıxardır. Sonra nə bilim, kosmeti çıxır. Sonra nə bilim, filan çıxır. Sonra filan. Sunkanın dərinliklərindən telefonu tapır, çıxardır, telefona belə diqqətlə baxır, yes konofkasını basır, bir 10 saniyə qulağına aparır, qulaq asır, nə desə yaxşı. Ay, baş xərəb deyə vızıb verib. Növbəti qonağımız artıq hazırdır. Nəhayət ki, hər bir şənliyin Aqsaqqalı olan kimi bizim də toyumuzun Aqsaqqalı var və icazə versəydiniz qudaları bura dəvət eləyərdik, onlar da açılış üçün öz ürək sözlərini deyərdilər. Xoş gəlmişsiniz, Aqsaqqal. Öpürəm. Həmişə siz gələsiniz. Hamınızı öpürəm. Hamınızı öpürəm. Sağ ol. Həmişə xeyir işlərdə. Siz kimin papasısınız? Qızın, bəyin gəlinimizin, yoxsa bəyimizin papasısınız? Mən bəyin atası. Bəs qudanız adadır? Qudam. Gəlin başına. Qonaqları var. Hə. Onları qarşılanmalıdır. Həmişə qonaqlı qararlı. Onun qanasını alım, ona qurban olum mən. O, lap elə. Bələ? Bələ çox istəyirsən, ha. Pop. İstəyirsən də, mən canlı verirəm ona. Bu. Hərdən sonra bizim həyat, bizim həyat 190 dərəcə dəyişdi. Sən təsəvvür edin, əlindəki bu kostüm şalvar var, ha? Özür istəyirəm, qadan qalın, bunun ikisində bir yerdə kostüm deyirlər. Bu laf çüşkər. Aya, kostüm buna deyirlər. Rəngi addəlinə olana kostüm deyirlər. Bu isə rəngi bir olana kostüm şalvar deyirlər.
Ha, bak bunu bilmiyorum. Kastüm şalvarım ma gudam alıf. Sağ ol. Bak bu köyne kalestuhu. Kalestuha bak. Oku gör ne yazdı burada. Feridini. Feridini. Firma, firma. Bak o alıf ne? Ma on kadasını al. Tesevvür ile her yüzden sonra Marlboro sigareti çekeyim. Marlboro sigareti çekeyim. Kavak ne çekin? Süpürge çekirdeğin. Yok he kavak hiç de çekmiyor. Dede kişi sigara çekiyor. Mahalle dedi. Tesevvür ile harcı televizyonda var ya bizde. Yani filmler, zatlar, hamısı. Ne lan? Evimizde çalı küçük. Sağdan akşam otan bağırı. İnternet de var ya bizde. Ne lan? WhatsApp, WhatsApp, Vitsi, Vutru, Vitri, Nitrintro, Bıldırgi. Hamısında var. Sağ ol. Canlı onlar da seni buradan berçim çarlıdı. Berçim çarlıdı dedi. Tesevvür ile aldı. Kızını aldığı ev var ha. Hem de oğlum da yaşayacak. Ne orada? Onu remont eleyende aboyun altında gazete vezle dolar düzdürüp böyle. Evet, pah, onun kadasını al. Sağ ol. Hesretindeyim ki o aboyu sonra kim sökecek? Ben ona kömeğe gideceğim. Onun kadasını al. Ona kurban olur. Onun... Hele imkanlısı hele onda onun ben de kadasını al. Değil olur he. Ona ben kurbanım. Onun başına ben dönüm yüz gittim. Onun... benim ömrümden kessilsin, onun ömründen calansın, 200 de ben gittim. Onun ne kadar balası var gelsin benim yüreğime, 200 de gittim aç. Canım için. Onun ayağının altında ben ölüm. Amin. Seka? Sür. Seka aç. Asakal, onda senin ne tabiyim, oğlun da el. Onun kızının insanlığına vurur yani. Ay, onun insanlığına vurulmasaydı dört defa erek gidip boşadan kızı alardı mı? Ay o burada. Oğlum beni mecbur eledi ki iki ayağını bir galoşa o bak galoş giyinir. Tamam. İndi Stefano Ricci'dir ne de ondan giyinir. Ne ki sözüm onda yok. Neyse iki ayağını direndi ki ben o arvada almalıyım. Dedim o ay oğul sen yaşayarsın. Sen alırsan al. Tek sen hoşbakt ol. Sağ ol. Canım üstüne. Sağ ol. Sonra da elçi getirdik. Sonra elçi getirdiniz. Elçi getirmeyi de ne kadar oldu. Yığıştık bütün kohum erlebe gittik. Onların kapılarına bizi it yerine koymadık. Sağ olsun. Canımız için. Yine kapıda şoförden akranlarla söhbet alabildik. Biraz çaylar içtik. Aha. Çıtı geldi yerimize. Üstünden bir hafta geçmişti şoförünü yolladı ki. Bes iki günden sonra toydu. Şef değil. Dedim, ben benim oğlumun insu insu kabul of eziyet çek. Dedi yok, sesini kes. O ne deyir, düz deyir. Dedim, ben kimem onun yanında. Ben kimem onun yanında. Dedi, üstümde kaçtım görsen ne bilsem ben adam mı? Yok, adam diyorsun. Yani, neden böyle? Adeten böyle toylardan sonra, beyle gelin toydan çıkandan sonra, beygile yok, gelingile gelirler. Sonra bir haftadan sonra da kız evi yığışır gelir hafta ama bey görmeye. Bey de böyle patnosla kırmızı halatta zatta çıkıp çay getirir. Ne demek istedim alın mı? Pulunu alırsan, toyun pulunu alırsan. Yok kadar. Diline farak. Yadır. Kızına yadır. Eştirsen. O müdürlük insandı. Benim kudam ağıllı, kamallı bir insandı. O da göre de o ne istese o da olacak. Eştirse? Eştim. Ben kime ne onun yanında? Ben kime ne onun yanında? Eştim. Sultanı diyor. Onda Asakal, sen konaklarınla eğlen, ben giydim, seni kudanga getirdim. Karşılı oğlum, baş tut. Gözü gözün içine bakma ya. Baş tut. Baş yersin kapı. Baş tut. Git kadar, git. Biraz sakinçilik. Bir dişçeni terbiş değil, rotoyumuz dağına geldik. Hamınız hoş gelirsiniz. Hamınızı böyle yürekten selamlayıram. İlk tövbede canı verseydiniz, kız evinin kabağında baş yerdi.
sizin gadanız var. Gadanız gelsin yüreğime. Sonra özümü tutturan müthişofka, acından ölen seviyesiz. Kuhmeğrebeme diyelim ki, size muştuluğum var. Bütün bu toyun haricini benim gudam eliyiz. Ha, özde toyda da pul saldırma lazım değil. Takıştı o partlayana kimi yersiniz, ağlayana kimi içirsiniz, bir de siz harda güreşsiniz, rasist kara. Ha, olabilsin, nevam olanda, eləmişəm ki, nevemin cinsinden asılı olmayarak gudamın adını koyar. Ona kurban olar. Öz de oğlanı da demişəm ki, yedim oğul, Zaks'tan sonra keşirsen kızın familiyasını. Aksakal cazını verseydi. Böyle pis çıkmasın. Hele ben özüm de keşerdim olanın familiyasını. Canımız için bir köprü familiyam yoktu. Hiç it yerine koyan yoktu. Sizin kadarınızı alıp size ben kurban olarım hele. İndi bazıları fikirleşir de ha. Toydan sonra benim oğlum öz kaynatasına ata diyecek. Hayır, hayır, hayatı boyu öyle şey olamaz. Ben ölmemişim ki. Ben özüm ona ata diyecek. Oğlum da otomatik olur dede diyecek. Dede, baba. Canımız için. Kızımı üstü meselesi düzeltti. Düzeltti. Oğlum askerden sakladı, sakladı. Bu oğlumun hayatını değişti, değişti. Ben ona ata demeyeyim, ne diyeyim ben sana? Sizin kadarınızı alıp kurban olarak size eylemem. Bizimkiler. Ayağa durun. Kudam gelmiş. Kadan Bəhd ol, gəlmə, özü qulda qılacaq. Boş ol. Bəsindir. Kim? Bu? Bu burada nə yazır? Sən burada nə yazırsın? Canım üçün mən de ona zəhrəm gelir. Dur, rədd ol, burada. Dur, rədd ol, burada. Bu oyuna bütünlə bak, sənə təşkilə. Acı. Yəni? Kim otururum orada? Mən? Mənim qandığım qrafa yoxdur. Mən burada nə verəcəm? Mən nə qayrım, kömək elətdim, yox? Nə qayrım? Sonra ne garip sen şimdi ne garip ne garip ne garip ne garip dur ara girdin ne yapıyorsun alırsan gelirsin otur biri sen ne de bu vıntıza da niye vıntıza bu ihtiyat yok bu ne garip çıraksa bu özü ne garip yok şimdi başarsan mı bir yavru bilemiyorum sen. Bir aksakalı salamlayak. Bir aksakalı havası. 3, 2, 1, 10. Diqqət, diqqət, hörmətli xanımlar, analar, bacılar, xalalar, bibilər, nənələr, qaynanalar, dayı,
Yok, day canı, hem canı. Day dostu, hem dostu. Bir sözle, başımızın tacı olan hanımlar... Baldızlar, elfiler kaldı ki. Mart ayının 7'si, 8'i, 11'i, 12'si Heydər Əliyev Sarayı'nda. Bu şehirlerin kadınlara, hanımlara həsrlədiyi 8 Mart adlı yeni solo konsertine... 8 Mart yok, 8 Mart. 8 Mart? Əşil Əhvər Qura, ən əsası oldu hamınızı bizim bu şehirlerin solo konsertine dəvət edirik. Konsertin baş sponsoru Avant Park. O kimin instrumentinin səsidir, uzun gəlir ilə axırda. Yaxşı, toylardan danışdıq. Rəs bu arvad xala gəldi bizə biraz yastarı nümayiş elədi. Ondan mən sizə indi yastarın israfçılığından danışmaq istəyirəm. O günləri qonşuda bir aqsaqqalı görürəm, deyirəm, hara gedirəcəm. Deyər bir qonşuda bir kişi, nə bədə gedir, onlara gedirəm. Deyər evimdə taburetka yox idi, oturmağa. Acından ördü, yeməyini də mən daşıyır. Nəsə, baxdım, gördüm ki, hələ toya var, bir pulov yemək olar. Dedim, mən də sağa qoşum, gedim. Getdik, üzür yerinə. Qardaş, qadan qalan. İki palatka görmüşdüm. Üç palatka nə idi, bilmədim. Yaxınlaşdım, gördüm ki, belə, məni, Gülkunasiya bastı, Gülkunasiya. O adam təcrübələndən nə olur? Gülkunasiya? Sən düz deyəmirsən, Gülkunasiya. Baxdım üçüncü palatka, gördüm birində arvatlar, obrusunda kişilər, üçüncüsündə uşaqlar. Deməli, valideynlər kim ki uşaqla gəlmir, evdə qoya bilir. Uşaqları gətirir, orada da klonlar var. Özə klonların ağzının bəzəyi yuxarı yox belə. Belə də aşağı. Güya ki, qəmgin klonlardır. Nəysə, baxdım palatkaya gördüm ya. Palatkanın hər bir şəraiti var ki. Hər bir şəraiti var. Belə, palatkanın foyesi var. Hələ barədəki tuvalet hamamından, şov oyundan danışmıyor. Qaşar foyesi var. Foyeye girdim, gördüm bir küçdə stol vəziflər. Jülyen qablarında belə halvalardır. Üstündə qoz fındıq falan bir mekan. Bu tərəfdə də rəhmətliyin fotosesiyasıdır. Canım üstüne baktım gelsen o bu. Ömür boyu hayat yaşayır. Demek bunun oğlu biznesmen değil. Özünü indi görsedir ki dedesini çok seviyor. Hem de küya kriz adı öyle lan bu. Neyse kapını böyle açtım ki içeriğini gördüm he. Yer yol kapar çet. Kandisanirler. Ulusturlar. Ne bileyim he daha ayakkabını çıkartmak istedim dediler he keç. Ayıftı. Ayakkabıyla keçtim. Keçip oturan gibi gördüm her an kabanda bir monitör var. Deməli, Molluya da əylif belə baxmırsan, hərə öz monitorunda baxır Molluya. Yanında da nauş getirir. Dedim, bu nə nauş getirir? Dedi, bu Adilli Fatihə verilmək üçündür. Qədəmirsən ki... Orada zapisdə həmişə gedir. Fırradırlar kasetdə. Molla da kim? 100%.m.ə Yəni, 100% Molla əmi. Nəysə... Başladılar, bunlar menü təklif eləməyə. Afsant yaxınlaşdı, dedi, var isti çay, var ice. Dedim, bana isti ice. Yani ne bileyim, İngilizce bilir mi? Özdə, sonra gəlir növ növ halvalar. Sonra gəlir növ növ pulovlar. Hər rayonun pulovu var, filan beş məkan. Afsantlar da elə bil motor qoşmuşsan, nə tərz gedirlər. Deməli, burada aşır, rəqqaslar gətirir. Amma oynamırlar. Hüzür yeridir axı. Çox ciddi gətirirlər, 6 afisantdır. 6-sı da negirdir. Hüzür yeridir axı, qara olmalıdır hər şey. Sonra ustola, məsələn, verirlər gülablar. Növ-növ gülablar verirlər, bir də dedi, gülab freş. Dedim, bu nədir? Dedi, qızıl gülü gözün qabağında sıxır, verir oradan. Qatırsan çaya, naxadı orada həll edirsən. Sonra gətirdilər qara ikra, yazdı, hər şey qara olmalıdır. Qara çörək, qara zeytun, qara qarağat kompotu və qaramel konfeti. Və ekskluziv olaraq, bu şey daha kulminasiya nöqtəsidir. Burada mənim bir daha kulminasiya bastı. Deməli,
Bu tort var ya. Neydi onun adı? Belnos Leningrad torlu çuşka. Eni noç. Eni noç tortunun noç hissesin. Özde tort öyle değil. Ha öyle bilersen ki ye filan bunu. Bu tarafı zaten. Üstünde de rahmetliğin şekli üstünden. Kaç çekilmez. Nerede o? Böyle kaşıkla da kızına gelin. Biri uzun. Sakız kim olur? Ne olur o? Red Bull'un adı. Sen diyorsun temiz şeyli bir zannediyor. Onu gelen defa değiştirersen. Ondan getirirler. Neyse, ben de bir arzu eliyerdim ki sizin kadarınızı alayım. Böyle şeylerden israfçılık eylemeyeyim. Dedenize savab elettirmeyi istiyorsunuzsa, ondansa gidin bir kasıma küsübe el tutun. O da savab dua okusun, dedenize rahmet yetsin. Hamsından yaxşısı olsun. Valla. Növbəti qonağımızı dəvət eləyə bıraq, o da gəlib öz ürək sözlərini desin. Sən Allah, üzr istəyirəm. Buyur. İndi sənin ağzın bu boydadır deyə biz iki saat sənə qulaq asmalıyıq. Gülürsən ağzını doldurduqca durdur. Bunu balaca ilə vızıldat deyə tutarsın geçsin lan ha. Salam olun. Salam öləkün. Sən qarışma söhbətə görürsən. Pakin partlar nazarına bax buna. Salam öləkün qardaş. Hoş gəldin sən. Sağ ol. Həmşə sən gələsən. Çox sağ ol. Şaxta baba sən. Yox yox. Mən inkasatıram, bankda işləyirəm. Pulu filialdan götürüp başı da araya yaparmalıyım. İndi buradan keçirdim, dedim hala oğlum toydu. Tebrik edeyim onu dedim. Sağ ol. Onun içinde pul var. He puldu pul. 5-600 dolar. Yo yo, üzdü bana demeyirler ama haradasa 150-200 bin pul var. Ne dursun sen ya? Kurban olun, onu ver bir tane ondan şekil çektir. Yo olmaz he. Ben... Başına dönün, ben de sana mikrofonu vereceğim. Mikrofonu ne indirem, burada pul var he. Ondan ben bunları bağışlayacağım sana, onunla şekil çektirim vereceğim. Yaxşı tez el ha. He telefon sende. Hiç olmazsa bir işe yara. Bütün yazılan yer üstüne ver. Sağ ol. Sağ ol kardeş. Bak kaçırdım ha. Hamımız gördük. Ben de yerime tebrik edemem. Başına dönüm. Tebrik ederim. Şimdi sen ondan bir iki başka çıkardın sert diyesen. Yok he kardeş. Bu benim pulum değil ki ben bu bir iki başka sert. Ne olacak he? Ne olacak? Yok he ben 500 maat maaşı alırım. Bunu sen yaptım gerek. Neslimin evini eşini sattım ki bunun altından çıkın. Sana ekskluziv tebrik. Ne? Bana sıkıntı görüm. Seninle bir 50-50 söhbət edeyim. Yok yok yok, ben işliyorum ya kardeş. Yok yok, eminim ki sen iş. Yok yok yok, ben içmiyorum. Yok yok. Yok sen içme. Sen içme. Sen içme kadın kalın. Ben sağlık diyeceğim. Teze geldi sen. Ya sen Putin'in zamanına koşuyorsun Allah. Ola. Kardeş. Ben içmeyeceğim. İçme, içme. Sen içtesen. Sağ kurban olayım, içme. Bu sağlığı kaldırmak istedim. İçin senin ananın sağlığına. Deyirlər cənnət anaların ayağının altındadır. Qurban olum anıya ki, səni kimi oğlad bəxş eləyib Azərbaycana. Bax, xalqın pulunu paylamışsan orada burada. Sağ qurban olaram, sənin ananın sağlığına. Sağ olsun, var olsun, imkan olsa səni kimizdən bir onun da doğsun. Sağ ol qardaş. Sağ ol, sağ ol. Bunu içirəm, daha içməyəcəm. İç, qada qalın, iç. Bu sağlığı da qaldıraq. Ah, yox, mən nə danışsam? Sənin atanın sağlığına. Yok kardeş, ben içki tez. İçme. Benim hemşe o adamdan hoşum gelip ki, kaderini bilir. Lazım olanda dayanır. Sen içme. Ben sağlık diyeceğim. Dokun var sen içme. Dedenin sağlığına. Hele kişiye sağ kurban olarım ben ki, ol. Senin kimi oğlan terbiye edip, bırak bu çöller, böyle cemiyete. Ha, çok sağ ol. Ona kurban olarım. Hele atalardan çok olmalıdır. Hele ataların terbiyesine ihtiyacımız var. Sağ ol. Senin atanın sağlığına. Şak sağ ol. Sağ ol. Ben test tutayım. Bunu da içək. Bunu da içək deyirəm. Bəs, bə, özü doldurursan, belə araq süzməzdə araqın. Sən mənim canım. Bunu da içək deyirəm mənim anamın sağlığına. Başa düşmədim, mənim anam anaş toz zatdır. Səninkinin sağlığına içirik, bizimkini içmirik. Sən mənə qardaş dedin ki, içməlisən. İçməlisən, sağ olsun ki, məni kimi sənətkar. Doğru büyüdü, bəxş edib bu toylara. Toylar kralı mənim, benim manaf duyur. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol, sağ ol. Getdi, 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 getdi.
Bunu da içini iç. Aa, bunu da içini. Sağ olun, sağ olun. Sağ ol. Toys aton sağ, anan işte. Düşsene. Aton sağ olun. Sen ne vatan sağ olun işte. Sen aton balalı bazattı be. Sağ olsun sen sağ ol. Aton. Sen aton kişidir kişi. Sağ ol. Kişinin sağlığını içmeyen. Na kişidir. Sağ ol. Etti ha. Siz ola da İvan oğlu İvan. Siz de güzel. Bunu da içirem kardeş. Bunu da içirem. Zıgatlar var ha, zıgatlar. Sen açarlar. Zıgatların sağlığı yok. Lişli sen sağlığı var. Sağ ol. Sağ ol. Sen o seni. Sağ ol. Dil o içmeyden olup alkaş. Her ne zibildi. Memdi kardeş, sağ ol. Ömer Hayyam'dı bu, yüz var. Sen sağ ol. Sağ ol. Git, hazır. Bir muska. Olmak kişiye mi kişi? Bu yiyesi ağlı olsaydı pulu ne devre sıramaz. Buraya la, buraya, burada çal la, ne ayağımda çal. Sen kesen de dedin mi şunur uzunluğuyla? Buraya mı? Sen de şunurun ama ya, sesim çıkmayacaksın yine. Ama burada ne kadar pul var la? Dikkat dikkat. Hürmetli hanımlar, analar, bacılar, halalar, bibiler, neneler, kaynanalar, dayı, yok, dayı canı, emi canı, dayı dostu, emi dostu. Bir sözle başımızın tacı olan hanımlar, baldızlar, evliler kaldı ki. Mart ayının 7'si, 8'i, 11'i, 12'si Heydər Əliyev Sarayı'nda. Bu şehirlerin kadınlara, hanımlara həsrlədiyi 8 Mart adlı yeni solo konsertine 8 Mart yok. 8 Mart. 8 Mart. Eşin Efergüva. En esası oldu. Hamınızı bizim bu şehirden solo konsertine davet edelim. Konsertin baş sponsoru Avant Park.